Amerika Birleşmiş Ştatları Prezidenti Joe Biden'in münaqişə kəskinləşsə belə Ukraynaya qoşun göndərməyəcəyini təsdiqləyib. Bu barədə RIA Novosti məlumat yayıb. Rusiya və Ukrayna ətrafındakı vəziyyətlə bağlı Ağ Evdə çıxış edən prezident bildirib. Stat. Biz qoşunlarımızı Ukraynada döyüşmək üçün göndərməyəcəyik, lakin Ukraynanı və onun xalqını dəstəkləməyə davam edəcəyik. Statın sonu Ağ Evin rəhbəri əlavə edib ki, indiki administrasiya artıq Ukraynanın müdafiə qabiliyyətini gücləndirmək üçün rekord dəstək verib. Bundan əlavə, Amerika Birləşmiş Ştatları administrasiyası Rusiya prezidenti Vladimir Putinin Ukraynanı işğal etmək qərarına gəldiyini də iddia edib. Jurnalistlərin sizcə prezident Putin Ukraynanı işğal etməkdə əmindirmi sualına Amerika Birləşmiş Ştatları lideri birbaşa bəli cavabını verib. O bildirib ki, Washington Ukrayna tərəfində mövcud vəziyyətlə bağlı Moskva ilə diplomatik əlaqələri dayandırmayacaq. Biden iddia edir ki, Rusiya qüvvələri yaxın günlərdə Ukraynaya hücum etmək niyyətindədir. Amerika administrasiyası rəhbərinin sözlərinə görə, Rusiya qüvvələri indiyədək Ukraynanı Belarus tərəfdən və Cənubdan Qara dənizə qədər mühasirəyə alıb. Rusiya qüvvələrinin gələn həftə Ukraynaya hücum etməyi planlaşdırdığını düşünməyə əsasımız var. Biz düşünürük ki, onlar 2,8 milyon günahsız insanın yaşadığı Kiyevi hədəf alacaqlar, deyə Biden əlavə edib.